YouTube kanalımıza abone olun. Oktyabrın 12-sində gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən Yeniyavaz-Kama verilən məlumata görə Bakıda və Abşeron yarımadasında dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin səhər yarımadanın bəzi yerlərində çiskinli olacağı ehtimalı var. Cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 14-17 dərəcə isti, gündüz 19-21 dərəcə isti olacaq. Bakıda gecə 15-17 dərəcə isti, gündüz 19-21 dərəcə isti olacaq. Atmosfer təzyiqi 767 mm civə sütunundan 764 mm civə sütununa inəcək. Nisbi rütubət 60-70% olacaq. Tipi meteoroloji proqnoz oktyabrın 12-sində Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da meteoəssas insanlar üçün əsasən əlverişlidir. Azərbaycanın rayonlarında əsasən yağmursuz, lakin bəzi şərq rayonlarında yağış yağacağı ehtimalı var. Ayrı-ayrı yerlərdə duman, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 11-16 dərəcə isti, gündüz 17-22 dərəcə isti, dağlarda gecə 0-3 dərəcə isti, gündüz 3-6 dərəcə isti olacaq.